Bu məsələlər hələ nəzərdə tutulmayıb, amma ola bilər ki, yoluxma sayının artma səbəbindən karantin qaydaları sərtləşdirilsə, SMS icazələr tətbiq olarsa, vaksinasiya olunmuş şəxslərə müəyyən imtiyazlar verilsin. Tibb elmləri doktoru Adil Qeybulla bununla bağlı trendə açıqlama verib. Onun sözlərinə görə, vaksinasiya olunan şəxslərdə artıq virusa qarşı immunitet formalaşır. Buna görə də onlar üçün məhdudiyyətlərin tətbiqi düzgün olmaz. Həkim hesab edir ki, imtiyazlar yalnız peyvəndin 2 dozasını vurduran şəxslərə şamil ola bilər. İmtiyazlar o şəxslərə şamil olmalıdır ki, ikinci dozada olmaq şərti ilə onların birinci doza vaksinasiyasından 42 gün, yəni ay yarım keçsin. Çünki vaksinasiyadan sonra orqanizmdə virusa qarşı immunitet bu müddət ərzində formalaşır. Azərbaycanda yanvar ayından COVID-19-a qarşı vaksinasiyaya start verildiyini xatırladan Adil Qeybulla qeyd edib ki, peyvənd insanda süni immunitet formalaşdırmaqla onda bu xəstəliyin ağır keçməməsinin qarşısını alır, ölüm riskini yox edir.